Bu günləri hal-hazırda 12 min manata Sabunçuda, bir görsənən yerdə bilirsiniz ki, bu ərazi haradır? Sabunçuda 67 nömrə məktəbə yaxın iki otaqdan söhbət gedir. İlkin ödənişlə 12 min manata. Allah ev olmayanlar Allah ev qismət etsin. Sağ olun, var olun. Allah evi olmayanlar Allah ev qismət eləsin. Hər ikinizi, hamınızı salamlayıram inşallah və bəyənməyi, takip etməyi unutmayın ki, sizin ekranınıza məlumatlar gəlsin və siz xəbərdar olsun bizim ucuz evlərimizdən. 12 min, ilkin ödənişlə bu evə sahib ola bilərsiniz 37 min manata. Evimizin mətbəxdir və iki dənə də və qonaq otağından bir dənə yataq otağı olar. 12 min ilkin ödənişlə. Yenə dediyim kimi Allah evi olmayanlar Allah ev qismət eləsin. Buyurun evə baxa bilərsiniz. Demək bu evimizin hazırdakı mətbəxdir. Belə bir mətbəxdir. Sanitar qovşağımız burada yerləşir belə və burada da ki bir dənə qovşağımız var. Keçid almaq bizimlə inşallah. Divarlarımız hamısı qalın divarlardandır. Bax bu gördüyünüz ki bir dənə qonaq otağıdır. Bir dənə də yataq otağımız burada yerləşir. Divarlarımız yenə də bax qalın divardır. Hal-hazırda. Belə bir yataq otağıdır. Deməli gördüyünüz kimi burada bir dənə pəncərə zala baxır. Yenə qiymət isə 37 min manatdır hal-hazırda. Və düz Sabunçu 67 nömrə məktəbə yaxın, Araza yaxın yerdə yerləşir. Sənədimiz, qanunların hamısı var, sənədimiz qaydasında. Sağ olun, var olun, Allaha əmanət olun.